Salam, hər vaxtınız xeyir. Bugün təzə başlayanlar üçün buket yığımını göstərəcəm. Bizə nələr lazımdır. Gördüyünüz kimi göy sabuncu. Qutuda 51 ədəd olur. Bütün topdan mağazalarda əldə edə bilərsiniz. 28 maydan, Qutu Shopdan, Sədərəkdən, Qutular Əcəmi kimi yerlərdən əldə edə bilərsiniz. Çöp, zər, saç lakı adi mağazalardan da əldə edə bilərsiniz. Tacdır, həmçinin aksesuar satılan yerlərdən əldə eləmək olar. Kağızlar Sədərəkdən 2 manata, 3 manata əldə edə bilərsiniz. İçində də 20 ədəd olur. Let's go. Gedirik hazırlamağa. Burada gördüyünüz kimi güllərin altını kleyləyirəm. Sonra çöpü batıracağım. Əslində əvvəl çöpü batırandan sonra mən onu skoçla da birləşdirirdim. Amma belə daha rahat olur və qalır. Düşmə ehtimalı da heç olmur. Sonra davam edəcəm bunları zərləməyə. Zərləyib qutarandan sonra başlayacağım yığmağa. Yumru yığım istəyib müştəri. Biz də yumru yığırıq. Amma istəsəz siz bunu düz yığımda eləyə bilərsiniz. Daha böyük görsənsin. Bu yığımda skoçdan istifadə edirəm. Skoçun köməyi ilə yumru yığımı başlayıram. Yumru yığım bir-birinin üstündədir. Məsəl üçün, birinci sıra onun altındadır. Üçüncü sıra 2-nin altındadır. Üçüncü sıra 4-ün altındadır.